Aziz dostlar, bugün Azerbaycan halkının büyük oğlu Müslüm Magomayev'in anadan olmasının 80 illiğidir. Ve bugün Bakı şehrinin en güzel yerlerinden birinde Müslüm Magomayev'in abidesi ucaldılır. Biz bu merasime toplaşmışız. Müslüm'ü tanıyanlar, onu seven insanlar bugün birlikte bu güzel abideni açacağız. Azerbaycan halkı haklı olarak Müslüm Magomayev'le fəxr edir. Çünkü o hem büyük müğənni, hem de büyük bestekar idi. Ve Sovet estradasında ona tay beraber yok idi. Ve bugün de Müslüm Magomayev'in ifasında seslenen mahnılar her birimizi duygulandırır. Her birimizin Müslüm hakkında öz hatırələri var, o cümleden benim de. Ben yeniyetme yaşlarımdan Müslüm'ü ve Tamara'nı tanıyorum. Onlar bizim evimizin çok aziz konaklarıydı. Bir çok güzel hatırələrim var ve elbette ki her yıl avgust ayında Müslüm ve Tamara'nı biz öz evimizde karşılayarak Müslüm'ün ad gününü evimizde qeyd edirdik. Müslüm öz doğma vətəninə çox bağlı olan bir insan idi. Baxmayaraq ki, öz fəaliyyətini daha çox Moskvada və Sovet İttifaqının digər şəhərlərində, qastrollarda keçirirdi. Ancaq hər il bir çox dəfələr Bakıya gəlirdi, həm konsertlər verirdi, həm də ki, burada öz dostlarıyla temasta olurdu. O cümleden hem Moskva'da olarken hem Bakı'da bizim çoklu görüşlerimiz olup ve çok samimi münasibetlerimiz olup. Bildiğiniz gibi Müslüm Magomayev'in atası 2. Dünya Müharibəsinin son günlerinde kahramanca helak olanda Müslüm'ün hele 3 yaşı tamam olmamıştı ve o əmisi Cemaleddin müəllimin ailəsində büyümüştür. Ve artık genç yaşlarında Ümumi İttifak şöhreti kazananda elbette ki atam Heydər Əliyev de onun fəaliyyətinə çok büyük dikkat getirirdi, büyük kaygı gösterirdi. Deyə bilərəm ki, ona atalıq kaygısı gösterirdi. Çünkü onu hem büyük müğənni kimi, hem de çok güzel insan kimi tanıyırdı. Ve her birimiz Müslüm'ü məhz hem büyük sənətkar, müğənni, bestekar ve en başlıcası güzel insan, ləyaqətli insan, çok etibarlı dost kimi tanıyırıq. Bizim aramızda yaş fərqi büyük olsa da bu hiç vaxt hiss olunmurdu. Çünkü biz uzun iller dostluk əlaqələri saxlayırdıq ve son görüşümü de Mehriban'la Müslüm'ün ve Tamara'nın evinde Moskva'da xüsusilə hatırlayıram. Artık Müslüm'ün səhhəti o kadar da yaxşı değildi, problemler var idi. Ancak buna bakmayarak bizi çok səmiyyətlə karşıladı ve biz bir neçə saat onların evinde olarken çok samimi söhbətler etdik, keçmişi hatırladık, atamı, rəhmətli anamı hatırladık, o güzel günlerini hatırladık ve çok duygulandık Mehribanla. Ve bildiğiniz gibi son iller Müslüm'ün ayaklarında müəyyən problemler var idi, ancak o kadar samimi atmosfer var idi ki, hatta sonra belli oldu ki, uzun iller evden çıkmayan Müslüm bayra çıktı, bizi yola saldı ve aklımıza gelebilmezdi ki bu bizim son görüşümüzüydü. Tamara ve Müslüm, onlar her ikisi büyük sənətkar, dünya şöhretli müğənniler, bir-birine o kadar bağlıydılar ki, onların eşk hekayesi ve dostluk hekayesi bir efsanedir. Onların tanışlığı da Bakı şehrinde olmuştu ve benim rahmetli atam hemşe
o günleri hatırlayırdı. Ve elbette ki bugün Müslüm hakkında danışma hem asandı hem çetindi. Çünkü o kadar büyük şahsiyet idi. Hem sənətkar kimi, hem insan kimi. Onun hakkında saatlerle danışma olar. Eyni zamanda onu yakından tanıyan, onu seven insanlar elbette ki bütün onun istedadlarını qeyd ederek ilk növbədə insan kimi onu hatırlayır. Ve eminim ki siz de eyni hisler geçirirsiniz. Onun büyük sənətkar olmasını təsdiqləyən təkcə iki faktı qeyd etmək kifayətdir. Hələ 30 yaşı olmadan o Azərbaycanın xalq artisti adına layiq görülmüşdür. 31 yaşında isə Sovet İttifaqının xalq artisti adına layiq görülmüşdür. Estrada ifaçısı üçün bu unikal bir hadisədir. Və bütünlükdə Müslümün səsi bu Allah vergisiydi. İfa tərzi, özünə məxsus ifa tərzi bir fenomen idi. Və nə o vaxt, nə də bugün onun səviyyəsinə hələ ki qalxan olmamışdır. Müslümün öz doğma torpağına bağlı olması onun yaradıcılığında da özünü göstərib. Azərbaycan odlar yurdu, Xəzər dənizinə həsr edilmiş onun bəstələdiyi mahnılar nə qədər əzəmətlidirsə, o qədər də vətənə olan, sevgi ilə dolu olan mahnılardır. O mahnılar bugün də yaşayır və əbədi yaşayacaq. Müslümün son bəstələdiyi mahnı isə çox kədərlidir və bu mahnını biz Bakıda Filarmoniya zalında Müslümlə vida mərasimində eşitmişdik və çox təsirləndik, çox duygulandık, çünki bilmirdik ki bu mahnı yazılıb, Müslüm özü onu bəstələdi. O mahnının adı Əlvida Bakı idi. Və o anlayırdı ki artıq Bakıya gələ bilməyəcək, ən sevimli şəhərə gələ bilməyəcək, bu küçələrdən keçə bilməyəcək. Bakıdakı dostları ilə görüşə bilməyəcək və təsəvvür etmək çətindir ki, onun kimi həyatı sevən, onun kimi dostlarla bir yerdə olmaq, necə deyərlər, həvəsində olan adam, bax, bu vida mahnısını bəstələyir və bizimlə, şəhərlə vidalaşır. Və eyni zamanda onu göstərir ki, hətta o qədər də sağlamlığı yaxşı olmayan vəziyyətdə onun istedadı, onun böyük sənətkar olması yenə də yerində idi. Əlvida Bakı əlbəttə ki, o mahnıdır ki, o Müslüm öz duygularını ifa edirdi. Ancaq eyni zamanda heç vaxt Əlvida Bakı demək mümkün deyil, çünki Müslüm bizimlədir, o bugün Bakıdadır, onun gözəl abidəsi bugün açılacaq və Bakı heç vaxt onu unutmayacaq, Azərbaycan xalqı heç vaxt onu unutmayacaq. Onun xatirəsi onu tanıyanların qəlbində yaşayacaq, onun möhtəşəm səsi, onun sənəti əbədi yaşayacaqdır. Mən sizin hamınızı bax, bu gözəl hadisə münasibəti ilə təbrik etmək istəyirəm. İlk növbədə əziz Tamaranı, Müslümün dostlarını, özümü təbrik etmək istəyirəm ki, bax, bu abidəni biz ucaltdıq və bu abidə üçün hesab edirəm ki, ən məqbul yer seçdik. Bulvar Bakının gözüdür, Bakının mərkəzidir, Bakının tacıdır və bulvarda dahi sənətkarlarımızın ruhları dolaşır, o cümlədən Müslümün. Ona görə bu abidəyə yaxınlaşan bizim vətəndaşlarımız salam Müslüm deyəcək və Müslüm əbədi yaşayacaqdır. Sağ olun.
Oy İlgam Gaydarovic. Все сказал то, что у меня хранится в сердце много-много лет. Все абсолютно точно. Ну, в общем, наверное, все люди, которые знали Муслима не только как певца, а главным образом как человека, наверное, все стопроцентно согласны с вами. Спасибо вам огромное за то, что держите его в сердце. Держите его в воздухе, который окружает вот этот замечательный совершенно город, который Муслим бы не узнал. Ох, мурашки бегают. Это, как говорится, тюклярим без бизолур. Правильно говорю, да? Вот. Потому что это... Он когда сюда попадал, после довольно холодной Москвы, оттаивал. Сердцем оттаивал. Ну, всем своим существованием. И здесь рождались не только песни, рождались его картины. Одну из картин, вы, наверное, знаете, он подарил Гейдару Алиевичу. Было очень приятно его, была приятна его оценка. Он был удивлен, то, что он не ожидал, что Муслим еще и рисует к тому же. Я хочу сказать, то, о чем вы сказали, навело меня на мысль, что, написав 100 лет тому назад «Синюю вечность», он к ней практически возвратился, и Вольтова дуга соединила его с песней, которая называется «Прощай, Баку», в которой он высказал музыкой свое сердце, а Сергей Александрович Есенин выразил словами. И опять же, соединение двух душ поэтических. Поэтому спасибо вам огромное за то, что помните, любите, почитаете, воспитываете подрастающее поколение в данном случае, а учитывая, что Муслим был практически, вы правильно сказали, недосягаемой высотой, по нему можно учиться. Учиться, как себя вести, как держаться на сцене, как общаться с друзьями, о которых он никогда не забывал. Никогда. Вот, я не знаю, может быть, это у меня такое бывает ощущение. Тот человек, о котором мы говорим, он всегда присутствует, особенно те, которые ушли. Муслим всегда, ну, для меня, во всяком случае, здесь и Гейдар Алиевич, и здесь Зарифа Азизовна, здесь все те, с которыми мы практически прожили жизнь. Я думаю, что сегодня будут вспоминать еще друзей, которые, к сожалению, уже ушли. Ильдар Кулиев, и Тофик Кулиев, и Таир Салахов, и много-много друзей, которые окружали, украшали и согревали нашу жизнь. Вам огромное спасибо. И вот такой, знаете, я, конечно, не русская артистка в том смысле, что кланяется в пояс, но я хочу вам поклониться. Спасибо. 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 Спасибо.